Azərbaycanda səfərdə olan Avropa Şurasının baş katibi Tervon Yaglan Sabunçu rayonu 4 saylı Bakı Asan Xidmət Mərkəzinə baş çəkib, o Asan Xidmət bütün Avropa ölkələrində tətbiq olunmalıdır deyib. Qonağı Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin rəhbəri İmam Kərimov məlumat verərək qeyd etdi ki, bürokratik əngəlləri və mümkün korrupsiya hallarını aradan qaldırmaq məqsədi ilə 2012-ci il iyulun 13-də bu mühüm islahata imza atılıb. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və onun tabeliyində olan Asan Xidmət Mərkəzləri yaradılıb. Qurumun yaradılmasında məqsəd vətəndaşlara birbaşa xidmət göstərəcək Asan Xidmət Mərkəzlərinin vahid şəkildə idarə edilməsi idi. Bildirildi ki, əgər əvvəllər Asan Xidmət Mərkəzlərində 23 hüquqi xidmət həyata keçirilirdisə, indi 10 dövlət orqanı tərəfindən 30 növ xidmət göstərilir. Eyni zamanda mərkəzlərdə 28 növ funksional yardımçı xidmətlər təşkil edilib. Bütün bunlar dövlət qulluqçusu vətəndaş münasibətlərində yeni yanaşmanın formalaşmasında Azərbaycan dövlətinin həyata keçirdiyi siyasətin mühüm tərkib hissəsidir. Qonaq isə öz növbəsində qeyd etdi ki, asan xidmət təkcə Azərbaycanda deyil, uğurlu model olaraq digər ölkələrdə də tətbiq edilməlidir. Çox unikal modeldir. İndiyədək belə bir təcrübənin şahidi olmamışam. Düşünürəm ki, bütün Avropa ölkələrinin yararlana biləcəyi xidmət sahəsidir. Çünki belə xidmətlər əhalinin razılığına səbəb olur. Ən böyük üstünlüklərdən biri də heç bir halda rüşvət verilməsinin mümkün olmamasıdır. Aqil Fanuloğlu, Rüfət Həmzəyev, Xəbərlər üçün.